Paytaxtın Yasamal rayonunda naməlum şəxs mənzildə seyfi yararaq, içərisində olan 70 min manat pul, 40 min dollar məbləğində qızıl zinət əşyalarını, habelə notebook və fotoaparat oğurlayıb. Yasamal rayon polis idarəsi və 29-cu polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən zərər çəkənin yaxın qohumu Toğrul Axundzadə və İdris Salahov saxlanılıblar. Hər iki şəxs ifadələrində etdikləri hadisəni etiraf ediblər. Toğrul dedi ki, bir gün ev var, evdə pul var. 3-2-3 gün açarı verdi, seyfin açarım verdi. Girdim evə, seyfi açdım. Seyfin içindəkiləri attım, sumkaya çıxdım. Səhərsi gün yenə ora giriş elədim. Evi dağıtdım, elədim. Səhərsi gün notebook, fotoaparat, bir də qızıl, zinət əşyası sumkanın içində. Götürdüm, çıxdım. Götürülən puldan 10 min manat, 6 min dollar mənə verdi. Qalanını qaytardım özünə. İdris iki dəfə evə girdi. Pulu götürdü, gəldi, ümumi 100 min manata yaxın pulla qızıl bir yerdə idi. Açarları verdim, İdris evin yerin başı saldım, mərdəbə dedim, İdris də getdi səhəsi gün. İkinci dəfə İdris'i göndərdim, şübhə olmasın deyə, geçsin evi dağıtsın, çıxsın. İş üzrə keçirilən əməliyyat istintak tədbirləri nəticəsində Toğrul Axundzadə və İdris Salahovdan oğurladıqları pul və qızıl zinət əşyalarının bir hissəsi aşkar olunaraq maddi sübut kimi götürülüb. Cinayət əməlini törətmiş Salahov İdris İlyasoğlu və Axundzadə Toğrul sahiboğlu şübhəli şəxs qismində tutulmuşlar. Keçirilmiş əməliyyat istintak tədbirləri nəticəsində oğurlanmış 8400 ABŞ dolları, 5050 euro və təxminən 5000 manat dəyərində qızıl zinət əşyaları şübhəli şəxslərdən götürülmüşdür. Saxlanılan şəxslər barəsində Yasamal rayon polis idarəsinin istintak şöbəsində Cinayət Məcəlləsinin 177.3.2-ci, yəni oğurluq, külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. İstintak və əməliyyat tədbirləri davam etdirilir.